Bugün de aramızda bizde de bunu diyenler var. Eşi sen gel içki viskiden sonra gel ağzını yakala namaz budur da. La Müslüman ülkelerin özünde de var bu. Müxtəlif qeyri belə normal təriqətlər də çıxıb ortalığa bunu təsdiq edirlər. Hətta özlərindən hədislər, kitablar uydurub, yazıb doldururlar. Amma Quran başqa şeydir. Quranın bir dana ayəsi bəs edir. Nə deyir Quranda? Allah buyurur ki, sən ibadətini elə namazlı qıl. Yenə Quran oxuyanlardan, Quran alimlərindən üzr istəyirəm dönün. Ola bilsin səhv edib. Məhz bunu deyirəm mən, ayəni təqilliyinə demirəm. Deyir, sən ey insan, ey yuhannas, ey insanlar, siz ibadətinizi eləyin, namazınızı qulun. Mən isə onu təqvalılardan qəbul edəcəm. Nasıl? Sən çəkdirə qurban olun. Deyir, sən gedin, indi biri oturub öyündə, üzr istəyirəm. İçib üzdən uraq şərabı, sonra gəlir namazı, mən onu öyündə döyürəm ki. Mən o gəlir yoxlayacağım, kimin nə ixtiyarı, öyüdür özü bilər. Ona görə Allah deyir, sən bildiqi elə, amma mən o ibadəti təqvalılardan, pəhriskarlardan qabul edəcək. Səndən qabul edəməyəcək. Doğrudur. O əsərlərini iki dildə yazıb Hacı Əbül Həsən Raci, Aqil Məlim, Azərbaycan və Fars dilində. Bəli. İndi siz Fars dilindən sətri tərcümələr edirsiniz. Azərbaycan dilində yəqin ki, bildiyiniz var poeziya nümunələrindən. Bunlar Azərbaycan dilidir. Biz dediklə amamız Azərbaycan. Azərbaycan dilində, amma orada anlaşılmaz fikirlər də var axı mənim. Yox, anlaşılmaz fikir dövrə zamanı görə olmalıdır. İndi birini deyim üçün üçün. Aşıq öz sananının vəslinə yetmək istəyir, yetə bilmir. Hicran dərdi də onu sıxır. Ondan da ayrılmaq istəyir, ondan da ayrıla bilmir. Qalıb avara. Qalıb avara nə inəsin? Qəzəl əvvəldən belə başlayır, axıracan da belə gedir. Bu, böyük ustalıq tələb edir. Azərbaycan ədəbiyyatında çox nadir qəzəllərdən biridir. Barmaqla saymaq olar. Bir də Mir Əbdülmüin Niyazi'də var belə qəzəl. İndi mən bu qəzəli deyirəm sizə, Razinin şah əsərlərindəndir. Nə tabi hicr, nə tərgi visali yar elədi. Nə hicrə tabım var ayrılığa, nə də vəslə yetməyə imkanım var. Biz bu yetim nə inəməlidir? Nə tabi hicr, nə tərgi visali yar elədim, nə yaridən keçə bildim, nə ixtiyar elədim. Kəməndi ah ilə, səhrabı kuhu çox gəzdim. Kəməndi ah ilə, səhrabı kuhu çox gəzdim, nə bir qızara yetişdim, nə bir şikar. Nə bir ceyran rast gəldi mənə, nə də onu şikar edəyəm. Nə bəzmi vəslidə kami dilimcə kam aldım, nə bir doyunca fərağətdə ahızar edim. Çahar fəslidə dörd dənə fəslimiz var. Yaz, yay, payız, qış. Bərəkət, ruzu bərəkət ayı yay aylardır. Əkdiyin məhsulun da bəhərini yayda görərsən. Meyvəzat da yayda olur. Əskərlikdən gedənlər də səhər salamlıq gəlsidir, yay aylarında gəlirlər çoxsi. Nə bilim, toylar da yayda olur. Hər şey yay aylarda saxlayır cəmatımızda, elə döyür. Çünki o hər cəhətdən əlverişlidir. Aşıq də deyir ki, mən də vüsalı yetmək üçün dörd fəsildən birini seçdim özüm üçün. Yarın ki, baharı seçimdir. Çahar fəslidə bir fəsli vəsl üçün tutdum. Nə fəsli vəslə yetişdim, nə bir baharı. Dinəndə yandı dilim, eşq kəlməsini dilimə gətirib, dərdimi cananıma ishar eləmək istədim. O eşq kəlməsi o qədər yandırıcıdır ki, mənim dilimi yandırdı. Deyə bilmədim, yandırıcı oldu. Ürəkimdə saxladım, o da ürəkimi yandırdı. Biz bu yazır nə eləməkdir? Farslarda dil sözü ürəkə deyirlər, bizdə dil danışır dilin. Dinəndə yandı dilim, dinməyəndə dil yandı. Nə eşqi gizlədə bildim, nə aşkar oldu. Nə dövrü çərximiz ağzımla sazükar oldu. Nə zamanə mənim dediklərimə qayıl oldu. Nə mən mizacımı çərxi ilə sazükar oldu. Nə də mən ona yola getdim, qısa deyirəm. O zülfü ki mənə hər tarı mar edir razı. Onun evin necə gör ahla tarı mar edir. And olsun Allah, bunu da rəhmətli Həzbova 70-ci illərdə demişdi, mən öyrənmişdim. Sonra bu kitabda çıxdı. Allah ona rəhmət eləsin. Nə qədər bu kişi bu sənət yolunda, nə qədər rəhmət aparır, bir Allah özü şahiddir ki, hər gün dilimizin əzbəridir. Allah sizə də can sağlığı versin. Oxuyaq, Aqil müəllim, dərhal vaxtımız biraz dardır, buyurun. Oxuyaq.
شدی عمر می‌ای دردی گمی فراوانن شدی عمر می‌ای دردی گمی فراوانن نه وقت olur که بو جانم olaydı قربانن اسیری درد گمی Esir derdi demem bir nazar üzün görelim ey. Ne öyle veslin olaydı ne böyle hicranın aydadı Cefaya gözledin ey şu yok mendeki dözdü Cefaya gözledin ey şu yok mendeki dözdü Ne vakta da dözeyim tuğlu çekti fermanı yani Gece ey sabah hekimin Gece sabah hekimin nale yetmeyim neyim Sızılda yüreğimde yarası pekan Aman ey hay canım ey Aman ey neynim aydam Yatar ama benim yuhum gelmez Düşende hatirime zülfiyem ben efşanın Gel istesen Sen kayda süpü sadı göz yerine Elim fedası yoluyam Çağ ki kıl geni banyan Teraviye ateşine razını yandırma bir hezer et Ki korkuram yanasan Heyfidir senin canın Şeyda bülbül Fegan etme, gem yeme Sabah olacak, gül açılır, yaz olur Ganimet bil, ganimet bil Yakşı sakla vücudin El bağlama güle, ömrü yaz olur Ay aman, aman ayda Teşekkür ederim. Çok sağ olun. Doğrudan da siz hem ben sizi hem dinleye hem de buradan bir neçə poeziya nümunələrini okudum. Doğrudan da əstamşaşlarımız Hacı Əbülhəsən Racinin sənətkarlıq xüsusiyyətlərini, yəni dil üslubuna heyran olmaya bilmirsən. Burada adətən ümumiyyətlə şərq poeziyasının belə deyək də yazarları adətən yarın aşiqin qaşını hilala bənzədirlər. Bəli, bəli.
Amma raci hilalı yarın kəsilmiş dırnağına bənzədir. Bənzətməni bu cür aparır. Allahın bəlası olur. Doğrudan da bundan başqa bir məqama da xüsusilə toxunmaq istəyirəm. Elə bu bənzətmələrin yarın yanağındakı xalı behişt adlandırır. Onu cənnətdə oturmuş kimi vəsf edir. Amma hər bir şeyin doğrudan da yarandığı kimi bir sonu var. Ümumiyyətlə, racinin ölüm... Razi, vəfat olması çox kövrək bir məsələdir. Yəni, həcc ziyarətindən, bu da yəni baydan, kitablar bunu bizə imkan verir söyləmək ki, həcc ziyarətindən qayıtdıqda Qırmızı Dənizdə. O ciddədə minirlər vapora.